Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev işğaldan azad edilən Zəngilan rayonuna səfər edib. Səfər zamanı Prezident Zəngəzura dəmir və avtomobil yollarının çəkilməsindən danışıb. Biz gedirik Mincivan qəsəbəsinə. Mincivan qəsəbəsi qədim yaşayış məntəqəsidir. Burada dəmir yolu stansiyası yerləşmişdir. Müharibədən, birinci Qarabağ müharibəsindən sonra ermənilər bütün dəmir yolunu söküb aparmışlar. Bir hissəsini, o reislərin bir hissəsini satmışdılar. Bir hissəsindən isə tank əleyhinə istehkamlar qurmuşdur. Biz indi yenidən dəmir yolunu çəkəcək. Bu işlərə start verildi və Oradis qəsəbəsində bir müddət bundan əvvəl mən Oradis Ağbənd dəmir yolunu təməl daşını qoydum və bu dəmir yolu Azərbaycanın əsas hissəsini Naxçıvan Muxtar Respublikası ilə Zəngəzur dəhlizi vasitəsilə birləşdirəcəkdir. Əslində Zəngilan rayonu coğrafi baxımdan Şərqi Zəngəzur mahalında yerləşir və Şərqi Zəngəzuru Qərbi Zəngəzurla birləşdirib Naxçıvana dəmir yolu açacaq və avtomobil yolu həmçinin açılmalıdır. Buranın da çox gözəl təbiəti vardır. Uca dağlar, meşələr və burada da şiddətli döyüşlər gedib düşməni ta sərhədə qədər vurmuşuq, şəhidlər vermişik. Və Ağbənd qəsəbəsini Ermənistan sərhədində o son sərhədinə yaxın yerləşən qəsəbəni azad edərkən düz Ermənistan sərhədinə çıxdı. Və indi bu sərhəddə möhkəmləndirik. Burada da sərhəd zastavası fəaliyyət göstərir. Bütün sərhədimizi bərpa etmiş. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin Cəbrayıl və Zəngilan rayonlarına səfərindən görüntüləri 1-ci Vitse-Prezident Mehriban Əliyeva rəsmi Instagram səhifəsində paylaşıb.